Ermənistanla Rusiya arasındakı bu qabaqdan düşünülmüş, danışılmış söz mübahisələri, ya bu kəskin atışmalar qabaqdan danışılmış deyil. Mən ona inanmıram. Çünki məsələlər situasiya o qədər gərgin halda idi ki, buna bir siyasi don geyindirib bir tamaşa halına salmaq, pərdə arxası mən inanmaq istəmirəm. Amma bütün bunlara rəğmən deyir, iqtisadiyyatdır. Bilirsiniz ki, Ermənistan Rusiyanın sanksiyalardan yayınması için mallarını Avropaya çıxardır. Yəni bu da var idi. Bunu qərb də bilir. Rusiya şirkətləri gəlib Rusiya Ermənistanda öz şirkətlərini açmışdılar və Rusiya malları Ermənistan yarlığı altında, Ermənistan brendi altında, yəni həmin o sanksiyaları yararaq dünya bazarına çıxır. Bunu qərb də bilirdi. Baxmayaraq ki, bunların münasibətlərində gərginliklər var, amma bu hər ikisinə valyuta, pul gətirir deyən bu işləri də birgə görürdülər. Amma siz dediyiniz gizlin söhbətlərə mən açığı inanmaq istəməzdim. Yəni bunlar o dərəcədə, o səviyyədə bir oyun qursunlar, xüsusilə Ermənistan. Bugünkü situasiyada ən azı bunu qərb imkan vermək, Amerika imkan verməzdi.